İlerle çöp var ki, heç çıxmır. Eləsi də var, suya atan kimi gedir. Hər şey geridə qaldı. Ondan sonra izləyicilərimin sevgisi azalmadı. Əksinə, daha da çoxaldı. Axşam az xəbər verir ki, bu sözləri Müğənnir Damla 5-də 5 verilişində deyib. Sənətçi bir müddət əvvəl Yaylan 18 Plus videosundan bəhs edib. Damla videonun onun işinə çox təsir etdiyini bildirib. Aparıcı Zaur Kamal Damlanın həmin videodan sonra 3 ay evdən çıxmadığını söyləyib. O bildirib ki, toy sahibləri də onu çağırmaqdan imtina ediblər. Damla ilə telefondan danışanda dedi ki, insanlar toy danışmışdı, indi istəmirlər, fırladırlar. Biri deyib toy təxirə düşdü, o biri deyir 5 ay sonra olacaq. Deyirdi ki, məni 3 ay evdə 30 durdular. İllərdir mənimlə bağlı fikirlər dəyişmir. Nə oxuyur, kimdir bunu dinləyən? Məni dinləyənlər həkim, ailəm ola bilməz ki, məni sürücü evdə oturan xanım da dinləyir. Kasıbı da, varlısı da başımın tacıdır deyə Damla cavab verib.